Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. Rusiya Ukrayna rəhbərliyini aradan götürmək üçün Ukraynaya yeni terror qruplaşmaları göndərirlər. Bu dəfə onlar Vagneçilərdən formalaşıblar. Yeni Sabahat xəbər verir ki, bu barədə ölkənin Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin mətbuat xidməti məlumat yayıb. Bugün Putinə yaxın yaraqlı növbətçi qruplaşması kimi tanınan Vagnerçilərin silahlı qrupları Ukraynaya gəlməyə başlayıb. Yevgeniy Prigojinin rəhbərliyi etdiyi həmin qruplaşmanın qarşısına qoyulan vəzifə Ukraynanın siyasi hərbi rəhbərliyini məhv etməkdir. Kəşfiyyatın məlumatında vurgulanır. Rusiya Yaponiya ilə sülh danışıqlarından imtina edib. Yeni Sabahat xəbər verir ki, bu barədə Rusiya Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, Rusiya Cənubi Kuril adalarında birgə təsərrüfat fəaliyyətlərinin yaradılması ilə bağlı Tokyo ilə dialogdan çıxır. Bundan əlavə, rəsmi Moskva Yaponların Cənubi Kuril adalarına vizasız gediş gəlişini də dayandırır. ABŞ və Avropanın Rusiyaya qarşı yönətdiyi sanksiyaların təsiri bir neçə aydan sonra özünü daha qabarıq şəkildə bir özə verəcək. Kreml irəlidə vəziyyətin kəskinləşəcəyini anladığı üçün var gücü ilə çıxış yolu axtarır. Bu səbəbdəndir ki, Ruslar sanksiyaların təsirindən qurtulmaq üçün Çinlə yardım istəyiblər. Rusiyanın bu niyyəti dünya ictimaiyyətinə məlum olandan sonra Ağ Ev Çinə xəbərdarlıq edib ki, əgər onlar Rusiyaya kömək göstərsələr, ABŞ-ın ciddi tədbirləri ilə üzləşəcəklər. Bundan sonra ABŞ Prezidenti Joe Biden və Çinin rəhbəri Xi Jinping arasında 2 saata yaxın davam edən telefon danışığı olub. Tərəflərin nədləri müzakirə etməsi barədə dəqiq məlumat verilməsə də aydındır ki, danışıqların əsas mövzusu Ukraynada gedən müharibə olub. Beynəlxalq ekspertlər bildirirlər ki, ABŞ və Avropa ilə geniş ticarət əlaqələri olan Çinin Rusiyaya görə riskə gedəcəyi gözlənilmir. Aspolitiko info xəbər verir ki, Böyük Britaniyanın The Economist nəşri Çin Ukraynaya qarşı aparılan müharibənin məsuliyyətini daşımaq istəmir başlığı məqaləsində bu mövzuya toxunaraq qeyd edib ki, Xi Jinping qlobal nizama meydan oxuyan Putinə fərqli siyasət yürüdür. Çinin Putinin qələbəsini arzulamaq üçün hər cür əsası var. Rusiya liderinin alçaldılması və ya hətta onun devrilməsi Çinin və Xi Jinpingin mövqeyini zəiflədir. Amma Xi Jinping Ukrayna uğrundakı müharibənin məsuliyyətini daşımaq fikrindən uzaqdır. Həmçinin Çini indi yaranmış məqamı fürsət bilərək Tayvanı zəbt etmək istəyinin hər hansı əlaməti də görünmür. Qlobal nizam qaydalarına meydan oxuyan Putindən fərqli olaraq yoldaş Xi Jinping özünü daha təmkinli aparır. Bunun səbəbi iqtisadiyyatla bağlıdır. Çin Qərbin Rusiyaya qarşı tətbiq etdiyi sanksiyaları qınayır, çünki bundan sonra onun Rusiya ilə iqtisadi əlaqələri daha da məhdudlaşacaq. Rusiya həcminə görə Çinə təbii qaz tədarük edən 3-cü ölkədir. Rusiyanın digər mallarına Çinin tələbi azdır. Çin əsas ticarətini Avropa və ABŞ-la aparır. Sanksiya səbəbindən Rusiya aviasiya sahəsindəki avadanlıqlara böyük ehtiyac duyur. Amma Çin bu məsələdə Rusiyaya heç cür yardım edə bilməz. Çünki onların özləri aviasiya sahəsində tam şəkildə ABŞ texnologiyasından asılıdır. Türkiyənin Habertürk qəzetinin Çin Ukrayna ilə bağlı nə etmək istəyir başlıqlı məqaləsində isə deyilir. ABŞ-ın yüksək vəzifəli məmurunun verdiyi məlumatlara əsaslanan The Washington Post qəzeti yazıb ki, Rusiya Çindən silah yardımı istəyib. Elə həmin gün ABŞ prezidentinin milli təhlükəsizlik məsələləri üzrə müşaviri Jake Sullivan Pekinə xəbərdarlıq edib. Əgər Çin Rusiyaya sanksiyalardan yan keçməyə kömək edərsə, o zaman ABŞ ona qarşı ciddi tədbirlər görəcək. Bundan sonra Çinin Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Chao Lichzan Çinin Rusiyaya yardım göstərməsi barədə məlumatları təkzib edib. Çin kütləvi informasiya vasitələrində gedən xəbərlərdə və analitik materiallarda Qərbin yürütdüyü siyasətə qarşı sərt tənqidi mövqe nümayiş etdirməsinə baxmayaraq Rusiyaya yardım məsələsində Çin öz neytrallığını saxlayır. 2021-ci ildə Rusiya ilə Çin arasındakı ticarətin həcmi Çinin Avropa və ABŞ-la apardığı ticarətin həcminin 1/10 qədər olub. Hazırda Rusiya Çinə Şərqi Sibir yatağından 10 milyard kubmetr qaz göndərir. Gözlənilir ki, 2025-ci ildə bu rəqam 38 milyard kubmetrə qədər artılacaq. Qərbi Sibir yatağı hələlik qaz kəməri ilə Çinə birləşməyib. Rusiya 2030-cu ilə kimi yeni qaz kəməri tikmək niyyətində idi. Həmin kəmər vasitəsilə Çinə 50 milyard kubmetr təbii qaz tədarük edilə bilər. Bir çox ekspertlər deyir ki, Çinə əlavə qaz ixrac etməklə
Avropa bazarında Rusya gazına qoyulacaq məhdudiyyətlərin kompensasiya edilməsi mümkün deyil. Ukraynada baş veren hadisələrlə bağlı Çin 3 məsələyə cavab axtarır. Birincisi, bu hadisələr Çinin Tayvanla əlaqədar hədəflərinə necə təsir göstərəcək? Əlbəttə, gözlənilərin əksinə olaraq müharibənin uzaması və Qərbin Ukraynaya göstərdiyi dəstək istər Çinin Tayvanla bağlı məqsədlərinin nail olması perspektivini, istərsə də ABŞ-ın Tayvana necə bir müqavimət xətti quracağını müəyyənləşdirəcək. Bu prosesdə Çini narahat edən məsələ ərzaq təhlükəsizliyidir. Rusiya və Ukrayna böyük taxıl istehsalçılarıdır. Çin rəhbəri bu barədə deyib, Çin xalqının qabı öz düyümüzlə dolmalıdır. Ərzaq təhlükəsizliyi ilə yanaşı enerji təhlükəsizliyinin də təmin edilməsi üçün enerji istehsalının artırılması qərarı alınıb. İlk öncə küləy enerjisi və kömür ehtiyatının artırılması nəzərdə tutulur. İndiki mərhələdə Çin Rusiyadan ucuz enerji resursları və taxıl tədarük edilməsi üzərində işləyir. Çinin maliyyə müəssisələri Rusiyaya görə Qərbin sanksiyaları ilə üzləşmə fikrində deyil. Pekinin Dünya Bankına alternativ kimi yaratdığı Asiya İnfrastruktur və İnkişaf Bankı 3 mart tarixindən Rusiya və Belarusa kredit verilməsini dayandırıb. Rusiya Visa və Mastercard əvəzinə Çinin dünyada geniş yayılmış UniPay sistemindən istifadə etmək istəyir. Amma Çinlər hələlik bununla bağlı qərar verməyiblər. Beləliklə, əgər müharibə uzanarsa, Rusiya ABŞ qarşıdurmasında Çin hökuməti indiki mövqeyini saxlamaqda çətinlik çəkəcək. Ukrayna ətrafında gedən geosiyasi mücadilə Asiya Sakit Okean bölgəsinə təsir göstərəcək. Ümumiyyətlə, belə nəticə çıxır ki, Pekin hökuməti öz ölkəsi daxilində xam malın qiymətini nəzarət etməyə, sabitliyi qorumağa, ən azı illik 5% iqtisadi böyüməyə əldə etməyə çalışır. Ona görə də Çin Rusiyaya qarşı sanksiya məsələsində Qərblə açıq qarşı durmaya getməyəcək. CNN internet portalında dərc edilən yazıda bildirilir ki, Qərblə münasibətləri korlamaq istəməyən Çin Rusiyaya qarşı heç də mərhəmətli davranmayacaq. Çin Rusiyanın bir nömrəli ticarət tərəfdaşıdır, amma Pekin bu bazara əsas perspektiv saymır. Çinin digər iqtisadi prioritetləri var. Çinlə Rusiya arasındakı ticarət Çinin ümumi ticarət həcminin yalnız 2% idi. Son 2 həftə ərzində Çin təcrid olunmuş Rusiya iqtisadiyyatından məsafə saxlamaq üçün müxtəlif sferalar üzrə tədbirlər görüb. Çin rublu xilas etməyəcək. Pekin rublun məzənnəsi ilə əlaqədar Moskvaya heç bir xidmət göstərmir. Rusiyanın 90 milyard dollara bərabər yuanı var, amma Çin bu pulların dollar və ya avroya çevrilməsinə imkan verməyib. ABŞ və Avropa Rusiya sərnişin təyyarələrinin ehtiyat hissələrinin göndərilməsinə qadağa qoyub. Öz növbəsində Çin də Rusiyaya təyyarələr üçün ehtiyat hissələri yollamaqdan imtina edib. Çinin yaratdığı Asiya İnfrastruktur və İnkişaf Bankı Rusiyadakı avtomobil və dəmir yollarının yaxşılaşdırılması layihəsi üçün ayırdığı 1 milyard dollar həcmindəki kreditin də verilməsini dayandırıb. Dünən İsrail parlamentinin xüsusi iclasına video konferans vasitəsilə qoşulan Ukrayna prezidenti Vladimir Zelenski İsrail xalqından gözlədiyi dəstəyi ala biləcəyini bildirib. Zelenski sülhə nail olmaq üçün Vladimir Putinlə dialoqun vacibliyi ilə danışıb. O, İsrailin baş nazirinin onu Rusiyalı həmkarı ilə dialoqa çağırdığını dilə gətirib. Zelenski sözü gedən görüşün Qudsdə keçirilə biləcəyini vurğulayaraq əlavə edib ki, əgər bu mümkün olsa, sülh əldə ediləcək. Maraqlıdır, Vladimir Zelenski görüşün Qudsdə keçiriləcəyi təqdirdə sülhün əldə olunacağından niyə bu qədər əmindir? Ümumiyyətlə, bu nə dərəcədə realdır? Mövzu ilə bağlı konkret azın suallarını Siyasi və Hüquq Araşdırmalar Mərkəzinin rəhbəri, siyasi şərhçi Xəyal Bəşirli cavablandırıb. O bildirib ki, Zelenski qərbdən umduğu dəstək və köməyi artıq İsraildən gözləyir. Bütün dünya gündəmini zəbt edən Rusiya-Ukrayna müharibəsi ilə bağlı müxtəlif müzakirələr aparılır. ABŞ, Kanada və bir sıra Avropa dövlətlərinin parlamentlərində Ukrayna prezidenti Vladimir Zelenskinin çıxışları canlı səsləndirilir və həmin çıxışlarla bağlı müzakirələr aparılır. Martın 20-sində İsrail parlamentində xüsusi iclas çağırılıb və Zelenski video konferans vasitəsilə iclasa qatılıb. Müharibə başlamazdan əvvəl o, Qərb ölkələri və ABŞ-la bir sıra müzakirə aparmışdı. Müharibə baş verəcəyi təqdirdə Zelenski Qərbin Ukraynanı bütün istiqamətlərdə müdafiə edəcəyindən və digər sahələrdə yardım göstərəcəyindən əmin idi. Təəssüf ki, bu baş vermədi. Politoloqun fikrincə, müharibənin davam etməsində maraqlı olan qüvvələr var. İsrail dövlətinin məsələyə qarışması və Qudsdə Rusiya və Ukrayna liderlərinin görüşməsi ilə bu problemin həllinə nöqtə qoyulacağını gözləmirəm. Hesab edirəm ki, proses bir müddət davam edəcək, lakin harda olmasından asılı olmayaraq liderlər arasında danışıqların baş tutması zəruridir. Türkiyə, Ukrayna və Rusiya Xarici İşlər Nazirlərinin görüşünü təşkil etdi. Azərbaycan və digər dövlətlər də danışıqlar prosesinə ev sahibliyi etməyə razılıq verib. Yayılan məlumatlara görə Ukrayna ilə atəşkəs elanı və sülh danışıqları barədə 6 şərtdən 4-ü ilə bağlı bəzi razılıqlar əldə edilib. Donbas və Krımla bağlı isə tərəflər hələlik
bir razılığa gələ bilməyib. Bütün hallarda münaqişənin həlli danışıqlardan keçir. Bu münaqişənin davam etməsində maraqlı olan qüvvələr var. Bunu Ukrayna siyasi rəhbərliyi və Ukrayna xalqı da görür. Görüşlərin harda keçirilməsindən asılı olmayaraq proses sürətlənməli, öz həllini tapmalıdır. Çünki müharibənin hər anı insan itkisi deməkdir. Bu da münaqişə ocağını daha da alovlandırır. Şimal Buzlu Okeanı 48 trilyon kubmetr təbii qaz, 90 milyard barel neft ehtiyatı ilə 5 ölkənin müharibə meydanına çevrilib. Konkret az TRT Haberi Sinan'dan xəbər verir ki, zəngin enerji yataqları ilə dünyanın yeni ticaret marşrutu olan Arktika bölgəsi buzlaqların əriməsi ilə qlobal rəqabət mərkəzinə çevrilir. Arktikada nələr baş verir? Rusiya, Kanada, ABŞ, Norveç və Danimarka birbaşa Şimal Buzlu Okeanı ilə həmsərhəddə. Bölgədə 48 trilyon kubmetr təbii qaz ehtiyatı olduğu halda burada hasilat olduqca azdır. Bu potensial dünyanın təsdiqlənmiş neft ehtiyatlarının 6% təbii qaz ehtiyatlarının isə 25%-nə uyğundur. 1982-ci ildə BMT-nin Dəniz Hüququ Konvensiyası bölgədə hakimiyyət uğrunda mübarizə 1920-ci illərə təsadüf edir.